Sabahınız xeyirli olsun, əziz tamaşaçılar. Teleseherin 3-cü saatindəsiz və elə bir daha xatırladaq ki, ötən gün dövlət başçısı Serbiya rəsmi səfərdə idi və həmin səfər çərçivəsində Azərbaycan və Serbiya arasında strateji tərəfdaşlıq və müttəfiqlik haqqında bir əsasnamə memorandum da imzalandı ki, deyərdim ki, Azərbaycanla Serbiya münasibətlərində yeni bir səhifə açıldı. Elə bu mövzu ətrafında studiyamızın qonağı politoloq Elçin Mirzəbəyli ilə həm söhbət olacaq. Elçin müəllim, sabahınız xeyirli olsun. Sabahınız xeyirli olsun. Elə ilk sözlərimdən başlayayım ki, Serbiya ilə Azərbaycan arasında yeni bir səhifə açıldı. Çünki strateji tərəfdaşlıq və müttəfiqlik artıq bir əsasnaməsi var ortalıqda. Amma burada biz onu da danmamalıyıq ki, ümumiyyətlə, Serbiya ilə Azərbaycan arasında hər zaman münasibətlər yüksək səviyyədə olub. Yəni, burada şəxsi münasibətləri də hətta vurgulamaq lazımdır ki, Aleksandr Vučić ilə Prezident İlham Əliyev hər zaman bir dostluq münasibətləri olub. Və ötən gün səfərdən biz diqqət çəkən, mənim ən azından diqqətimi çəkən bir məqam o idi ki, elə rəsmi qarşılanma mərasimindən başlasa, yəni bir qardaş sayağı bir qarşılanma var idi ki, Aleksandr Vučić dövlət başçısını şəxsən özü qarşıladı. Çox önəmli bir məqamdır. Bu, təbii ki, Azərbaycan dövlət başçısına verilən dəyərdir və ölkənizin bütövlükdə Avropada nə qədər mühüm nüfuza malik olduğunu nümayiş etdirən bir faktor kimi dəyərləndirməlidir. Tamamilə haqlı olaraq qeyd etdiniz ki, Serbiya ilə Azərbaycan arasındakı münasibətlər hər zaman yaxşı olub, yəni müsbət mənada, məcrada inkişaf eləyib. Hər iki dövlət bir-birinin ərazi bütövlüyünü istisnası olaraq beynəlxalq platformalarda dəstəkləyib. Bu, dövlət başçılarının və yaxud Azərbaycan dövlətinin, yaxud Serbiya dövlətinin təmsil olunmadığı platformalarda da eyni yanaşma ortaya qoyulub. Bu da ondan ileri gəlir ki, həm Azərbaycan, həm də Serbiya beynəlxalq hüququn norma və prinsiplərinə əməl edən, onu daim qoruyan, öz öhdəliklərinə sadiq qalan dövlətlərdir. Şübhəsiz ki, burada sizin də qeyd etdiyiniz kimi şəxsi faktorlar, şəxsi xarakter məsələsi çox önəmli rol oynayır. Azərbaycanın bugünə qədər üzərinə götürdüyü öhdəlikləri yerinə yetirməsi, Azərbaycan prezidentinin dövlətin deməli öhdəliklərinə münasibətdə yanaşması və həmçinin də ölkəmizin nüfuzunun qaldırılması istiqamətində atdığı addımlar şübhəsiz ki, beynəlxalq müstəvidə də yüksək dəyərləndirilir. Bu, Serbiyaya, Azərbaycana münasibətində də şübhəsiz ki, özünə biruzə verir. Və əsas məsələlərdən biri də Serbiya liderinin bəzi açıqlamaları oldu Prezident İlham Əliyev haqqında və orada iki məqam var idi. Birincisi o idi ki, Prezident İlham Əliyevin sözü elə onun imzasına bərabərdir. Bu nə deməkdir? Bu, sadiq tərəfdaşlıq deməkdir. Və digər də bu idi ki, bizim Prezident İlham Əliyevdən öyrənəcək çox şeyimiz var. Bu iki mühüm açıqlama bir ölkənin lideri üçün yetəri qədər hesab edən vacib bir məqamdır. Şübhəsiz çox önəmli məqamlardır. Təbii ki, birincidən başlayaq. Bəlli olduğu kimi, cənab Prezident daha öncə bu fikri səsləndirib, yəni Azərbaycanın sözünün imzası qədər önəmli olduğunu vurgulub və bugünə qədər həyata keçirilən bütün layihələrdə, atılan bütün addımlarda ölkəmizin öz üzərinə götürdüyü öhdəliklərə nə qədər məsuliyyətlə yanaşdığının şahidi olmuşuq. Bu, həmçinin Azərbaycan ərazi bütövlüyü ilə bağlı olan məsələlərdə, həmçinin eyni zamanda iki tərəfli dövlətlər arası münasibətlərdə, Azərbaycanın dünyada, beynəlxalq miqyasda, həmçinin Avropanın enerji təchizatında oynadığı rol ilə bağlı olan məsələlərdə ölkəmiz sadəcə söz söyləyərək verdiyi vədi artıqlaması ilə yerinə yetirib. Bugün dövlətlər var ki, ən yüksək səviyyələrdə, tribunalarda, kürsülərdə atdıqları imzanın belə arxasında dayanmağı bacarmırlar. Amma Azərbaycan sözünün arxasında dayanıb və verdiyi sözü daim önəmli bilib. Təbii ki, burada milli bizim dəyərlərimiz də və xalqımıza məxsus olan keyfiyyətlərdir və şübhəsiz ki, Azərbaycan prezidentinin deməli şəxsi xarakteri də mühüm rol oynayır. Elçin müəllim, burada biz elə dövlət başçılarının birgə bəyanatına diqqət çəkərkən görürük ki, Prezident İlham Əliyev
burada BMT'nin öz BMT Təhlükəsizlik Şurasının yani beyan etdiyi çıxartdığı qətnamələri yerinə yetirə bilmədiyi, yani bunlara öhdəsindən gələ bilmədiyini vurğuladı və hətta bildirdi ki, biz özümüz onları yani belə deyək silah gücüylə, qol gücüylə yerinə yetirdik. Diplomatiya gücüylə biz həmin qətnamələri yerinə yetirdik. Mən təklif edərdim biz bir sinxrona baxaq, daha sonra söhbətimizi davam edək. BMT'nin Baş Assambleyası, İslam Əməkdaşlıq Təşkilatı, Qoşulmama Hərəkatı, Avropa Şurası, Avropa Parlamenti, ATƏT, yəni bütün aparıcı beynəlxalq təşkilatlar bizim mövqeyimizi dəstəkləyən qərar və qətnamələr qəbul etmişlər, ancaq məsələ öz həllini tapmırdı. Bu nəyi göstərir? Onu göstərir ki, beynəlxalq təşkilatların qərar və qətnamələri və onların icrası selektiv xarakter daşıyır. Bəzi hallarda BMT Təhlükəsizlik Şurasının qətnamələri bir neçə gün ərzində icra edilir. Bəzi hallarda bir neçə saat ərzində icra edilir. Amma bizim məsələmizə gəldikdə biz 27 il bu qərarların icrasını gözləyirdik və buna nail ola bilmədik. Ona görə beynəlxalq təşkilatların gələcək fəaliyyəti ilə bağlı dünya ictimaiyyəti öz təkliflərini verməlidir. Biz də Azərbaycan olaraq buna hazırıq. Çünki qəbul edilmiş qərarlar əgər həyatda öz əksini tapmırsa, yerinə yetirilmirsə, əlbəttə ki, bu çox düşünürücüdür. Biz nəticə etibarilə görəndə ki, bütün bu səylər, o cümlədən aparılan danışıqlar səmərə vermir. Biz güc amilindən istifadə etdik. Beynəlxalq hüquq bu imkanı bizə verirdi. BMT-nin nizamnaməsi bu imkanı bizə verirdi. Özünü müdafiə etmə haqqı bütün dövlətlərə şamil edilməlidir, o cümlədən Azərbaycana və biz güc yolu ilə öz ərazi bütövlüyümüzü bərpa etdik, ədaləti bərpa etdik və artıq 2 ildir ki, Azərbaycan xalqı azad edilmiş torpaqlarda qrup yaradır, binaları bərpa edir, bütün o böyük ərazini 10 min kvadrat kilometrdən böyük olan ərazini yenidən qurur. Biz dövlət başçısını dinlədik və burada digər tərəfdən Aleksandr Vučićin də bir açıqlaması var idi ki, yalnız bir neçə ölkənin beynəlxalq hüquq normalarına riayət etməsindən başqa beynəlxalq hüquqdan çox az bir şey qalıb. Yəni, bu onun deməkdir ki, istəyir BMT olsun, istəyir biz yəni, artıq bir uzaqda da deyil ki, kollektiv təhlükəsizlik müqavilə təşkilatının iclası var idi, qoşulmama hərəkatı var idi. Yəni, bu bütün belə deyək, təşkilatlara baxmayaraq, beynəlxalq təşkilatlarda olan münasibətlərə baxmayaraq, indi dünyamızın çağırışları ondan ibarətdir ki, iki ölkə arasında münasibətlər yaxşı olmalıdır ki, sən belə deyək, bütün sınaqlardan alınaq çıxışasan. Azərbaycanın iki tərəfli, üç tərəfli münasibətlər çərçivəsində həyata keçirdiyi siyasət dünyada yeni bir tendensiyanın əsasını qoyub, tamamilə doğru qeyd edirsiniz ki, beynəlxalq təşkilatların öz öhdəliklərinə sadiq qalmadığı və beynəlxalq hüququn norma və prinsiplərini yerinə yetirmədiyi bir zamanda şübhəsiz ki, iki tərəfli və üç tərəfli platformalar çərçivəsində əməkdaşlıq daha effektiv nəticə verir. Bunu elə nümunə olaraq bizim Azərbaycan-Türkiyə münasibətlərini Azərbaycan-Türkiyə-Gürcüstan əməkdaşlıq platformasında, Azərbaycan-Serbiya əməkdaşlıq platformasında, Türk dünyası, Türk dövlətləri təşkilatının əməkdaşlıq platformalarında özünü necə açıq şəkildə bir uza verdiyini görə bilərik. Cənab Prezident önəmli bir məqama toxundu. Əslində, bugünə qədər beynəlxalq hüququn norma və prinsiplərinin tətbiqi prosesində nümayiş etdirilən selektiv yanaşma dünyada bir sıra problemlərin ortaya çıxmasına zəmin yaradı. Bu problemlərin ortaya çıxmasına sabiq Yugoslaviya respublikalarda yaşayıblar. Əslində, beynəlxalq hüququn iflası prosesi, xüsusilə də Avropada məhz o kontekstdən baş verib. Eyni zamanda Azərbaycan
Azərbaycan torpaqlarının uzun illər bu işğal altında qalması və BMT Təhlükəsizlik Şurasının 4 qətnaməsinin icra olunmaması bu istiqamətdə konkret hər hansı bir formada deməli oxşar hallarda, adekvat hallarda atılan addımların sərgilənməməsi nəticə itibarilə beynəlxalq uyğun prinsiplərinin deməli gözdən düşməsinə və zorun ədalətdən önə keçməsinə zəmin yaratdı. Biz məsələn İraqın vaxtilə Küveytin işğalı prosesində bu prosesə BMT Təhlükəsizlik Şurasının necə dərhal qərar verdiyini və işğalın aradan qaldırılması istiqamətində necə sürətli addımlar atılmasının şahidi olduq. Amma Azərbaycana gələndə isə 30 ilə yaxın bir müddət ərzində şübhəsiz ki, mövqə sərgilənməlidir. Biz həmçinin başqa bir məqamın da şahidiyik ki, bugün Azərbaycan Prezidentinin siyasəti nəticəsində Azərbaycanın olmadığı bəzi təşkilatlarda belə, onların görüşlərində belə Azərbaycan əleyhinə hər hansı bir qərar qəbul edilə bilmir. Bu nədir? Bu siyasətdir və dostluqlardır, münasibətlərdir. İki faktor təbii ki. Bax, ötən gün Paşinyan kollektiv təhlükəsizlik müqaviləsi təşkilatında, buyurun. Kollektiv təhlükəsizlik müqaviləsi təşkilatında baxmayaraq ki, orada Azərbaycan təmsil olunmur, amma Azərbaycanın yürütdüyü doğru siyasət kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının üzvü olan digər dövlətlərlə strateji münasibətlərin inkişafı nəticə etibarilə Ermənistanın özünün təhlükəsizliyinin qorunması istiqamətində belə deyək, təhsil olunduğu bir məkanda belə tamamilə blokadaya aldı. Məsbi şəkildə, açıq şəkildə bildirdilər ki, biz doğru. Azərbaycana qarşı şübhəsiz, heç nə edə bilmərik. Bu açıq şəkildə bundan öncəki zirvə toplantısında da bilinmişdir və yaxud Fransanın özünün təhsilatı olan faktiki olaraq Frankofoniya təşkilatında Azərbaycan əleyhinə hər hansı bir qərarın qəbul olunmasına nail olunmadı, bloklandı proses və mahiyyət etibarilə bu da ölkəmizin nüfuzunun deməli iştirakının olmadığı yerdə də nüfuzunun iştirak etdiyi faktorunu ortaya qoydu ki, bu çox vacib məqamlardan biridir.